Bu kadrlar da Aghdam'da çekilip. Ama bu çekilişi Aghdam işgal olunandan bir iki gün sonra heveskar Ermeni operatör aparıp. Yanan, alovlanan Aghdam'ın acı, faciəli günlerini əks etdirir. Bir vaxtlar bu yerlerin adından bile xoflanan, Aghdam'a ayak basmaqdan korkan Ermeni dağası indi şehrin küçelerini gezmekten çekinmiş. Ermenilerin apardığı bu çekilişten bir şey aydın olur. İşgalçılar inana bilmirlər ki, döyüşen müdafi olunan Aghdam asanlıqla təslim olur. Aghdam xofundan həmişə qorxan ermənilər Aghdamın küçələrində sərbəst gəzmələrini böyük ssenarinin baş planının həyata keçirilməsi hesab edirlər. Amma zaman göstərdi ki, sapı özümüzdən olan daxili dönüklər olmasaydı, Qarabağın dayaq nöqtəsi olan Aghdam işğala məruz qalmazdı. Qarabağ münaqişəsi başlayandan Aghdamda rəhbərliyin tez-tez dəyişdirilməsi, rayonun müdafiə gücünü azaltmış, daxili çəkişmələri dərinləşdirmişdi. Nəticədə özünü müdafiə batalyonları ayrı-ayrı klanların şəxsi ambisiyası ilə döyüş mövqelərindən çıxarılmış, əsas yüksəkliklər asanlıqla düşmənə təhvil verilmişdir. Ordu daxilində parçalanma bütün cəbhə xətlərini, o cümlədən Aghdamın müdafiəsində məğlubiyyətin əsasını qoydu. Noruzlu, Yusufcanlı, Piyabadlı. İndi də panika yayıbdılar, cəmatın içərisinə giriyor. Xəbər verirlər ki, bir saat müddətinə çıxmasanız ermənilər alt üst edir buranı. Bütün cəmaat, arvad uşaq hamısı çıxır. Biz bilmirik. Bunu hökumət tərəfindən olur, katib tərəfdən olur, deputat tərəfdən olur, kim tərəfdən olur biz bilmirik. Gəlsin o Bakıda qırdıqları kimi. Orada stolda basılıyor kardeş, başıma dönüm. Gelsin, şirin çatırsa, kırgası çatırsa, arvadının, kızının, bayısının namusunu kesirse gelsin. 31 gün burada yaşasın, bir görecek orduda nizam insan yoktur. Kendin arasında göz akşama kadar kumlara patlatma, granat patlatma, silah atma. Ordunun rehberi, rehber olsa, saldata verdiği silahın sayını bilər ki, elini patron vermişsen bu gece sana 50'sini getireceğim. Ne yapmışsan onu takazat eder. Bir alçağın biri gelir, bir haberi verir, arvad uşak deli olur, tabuketten çıkır. Sen de burada olur. Qanlı, saybalı, bağmanlı, kelli, mərzili hamısı. Kim qalıb ki? Ey, əhalini bir yarım saat bundan qabaq gəlişək edin, indi yox. Zamanı görürsən nə fərq? Bax, burun, hansı qazanlar qoşulmaq, nə qazanlar? Bilsən nə fərqdir? Biri gələf yalanla deyir ki, ay cəma çıxın. Biz Noruzluya de girirlər. Ha? Noruzluya girirlər. Ha, gəlir deyə Noruzluya girirlər. Şimdi deyirlər Noruzlu, dedim abaram Noruzlu yer bu top düşmədi, tank düşmədi, hardan gəldi, mutfili midir düşdü ora? Cəmatı dünəndən bəri hələk ediblər. Buradakı bayanlar nəyə durub burada? Çıxın geçsin, biz de işimizi bilək, əl avtomatı, yava götürək gedək ora. Ha? Bu hara gidən var? Deyin, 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 Oğlum bizim, hansı kəsdəsin? Orada döyüşürdük, bütün uşaqlar qaçıbdı. Komandir dedi, qaçın. Gəlib belə kurgu vardı. Hansı komandir dedi? Kimdir? Ağdam belə də deyil, hansı kurgular var, biz dedi. Hansı komandir? Komandir kimdi? Belə gəldilər. Hə, kim gəldi? Kim deyil komandir? Komandir ilə gəldi. Suy, dəyəqinə gəl qoqun. Komandir ilə adı nədir, komandir ilə? Arxan, biraz mənə su tapıq. Komandir ilə adı nədir? Bütün qırdılar, pilomiyot, avtomat. Harada qalır? Əhməd var da. Nədə qalada, ondan sonra şişirildi, nədə ora. Şişirildi də gelirlər. 100% hamısı baxdı, getdi. Bəlkə də bir dən mən çıxmışam topar oradan sağ. Demə 5 kəndin içindən ermənilər həmişə çəkindikləri, ehtiyat elədikləri Aghdamı zəiflətmək istəyirdilər. Amma onlar Aghdamı işğal etmək barədə düşünəndə bu planın baş tutmayacağını söyləyirdilər. Erməni qəsbkarları 1993-cü ilin iyuluna qədər bu planın arzu olaraq qalacağını hiləgərcəsinə dillərinə gətirmirdilər. Amma 23 iyul 1993-cü ildə ağla gəlməz bir hadisə baş verdi. Döyüşən, müdafiə olunan Aghdam ermənilərə təslim edildi, talan olundu. Xəyanət, satqınlıq erməni xülyasını reallığa çevirdi. Dəhşətli, tarixi cinayət baş verdi. Azərbaycan ordusu əslində başıpozluq dəstələrdən ibarət idi. Bu dəstələr vahid komandanın deyil, öz hakimiyyət iddiası ilə alışıb yanan, bütün məqsəd və amalı ancaq hakimiyyətə yiyələnmək iddialı adamların əmirlərini yerinə yetirirdi. Ağır texnikanı,
hərbi sursatı öz aralarında paypış edən dəstələr talan, qarətlə məşğul olur, əhalini vahimə və qorxu içərisində saxlayırdı. Erməni qəsbkarlarına qarşı amansız və qəti mübarizə aparmaq əvəzinə, bu dəstələr yerli hakimiyyət orqanlarına hücum çəkir, öz istəklərini diktə eləyir, imkanları soyub talayırdılar. Aghdam özünü müdafiə eləyə bilirdi. Düşmən onun müdafiə xəttini ancaq daxili dönüklərin xəyanətindən sonra qıra bildi. Qaçırlar, beni qirətlər. Niyə belə eləyirlər, baxın, niyə? Mən sizə gətirməyə çəkirəmişim ben. Tak, fayton içi mən. Qurbanın. Çinlindən deydi. Çinlindən. Həkim! Həkim tez. Doğma deyildi. Qarabağ bölgəsinin nəbzi buradakı abhava ilə ölçülürdü. Muğam musiqi beşiyi sayılan bu qədim diyar, erməni işğalçıları üçün göz dağı, onun məkirli niyyətlərinə sipər olan keçilməz qala sayılırdı. Ermənilər, onun saqqallı liderləri yaxşı bilirdilər ki, Aghdam xofundan yaxa qutarmadan böyük ssenarinin reallığından danışmaq olmaz. Təəssüf doğuran o oldu ki, xalq cəhbəsi, onun Əbülfəz Əliyev, İsa Qəmbərov, Rəhim Qaziyev kimi baş bilənləri bu işğal planının həyata keçirilməsinə 23 iyul 1993-cü ildən çox-çox əvvəl imkan vermişdilər. Biz əgər hansı bir erməni gülləsinə tuş gəlsək də, mənə gəlir ki, biz çəkdiyimiz o filmlər gələcək nəsun yadıya qalacaq. Deyin ki, bu qəhrəmanlığınız, sizin hamınızın bilə bu qəhrəmanlığınız, bu körpələrin qəhrəmanlıqları mənə elə gəlir ki, gələcək nəsillərə öz söhbələrini bildirəcək. Bu torpaqları bizdən sonra da bunlar qoruyacaq adı gəncələr. Ancaq mən bunu belə bir avlara, bunlara arz edirəm. Mən siz arzıram ki, bu ana torpağı, bu avda gülafını siz heç kəsə, bu yağı adamlara verməyəsiniz. Aghdam özü döyüşə-döyüşə təslim. 1993-cü ilin may-iyul aylarında düşmən qruplaşmaları artıq Şahbulağı, Kəngərlini, Papravəndi, Xıdırını işğal edib bütün yüksəkliklərdə möhkəmlənmişdi. Azərbaycanda hakimiyyətdə olan cəhbə müsavat iqtidarı hadisələrə nəzarəti itirmiş, Surət Hüseynovun tabiçiliyində olan qoşunlar döyüş mövqeyindən çıxarılmışdı. O dövrdə kənd ev-ev verildi. Vətən torpaq alverçiləri Əlağalının, Qalayçıların, Sırxavəndin, Gülablının, Mərzilinin işğalından ayrılıb müdafiə qurğuları qurmaq əvəzinə başqa kəndlərin boşaldılıb qarət edilməsi işini üstün tutdular. Bizə silah vermirlər gözümüzə. Biz bu cəmatı qoruyaq. Gətirirlər gedək birdən ora, orada elə bir şey olanda, o saat orada yəni özü qaçır, qalırıq burada tək, yəsiz. Bizə silah versələr, biz özümüz xalqımızı qoruyarıq, vicdanım haqqı. Bəs belə hesabsızlıq olar, belə dalət olar.